May 2024-cü il Ucar rayonu stadionu çəkiliş edirik. Azərbaycan üzərə heç bir rayonda bizim stadion kimi stadion ola bilməz. Ucar rayonun stadionu. Hal-hazırda burada uşaqlar futbol oynayır. Uşaqlardan da əsbər futbol meydançasında gözəl heyvan otlayır. Heyvan otlanacaq. Qardaş, Ucar rayonunda idarələrin həyətində heyvan otlanacağı, stadionumuzda heyvan otlanacaq. Maşallah. Ucar rayonu təsərrüfatla məşğuldur. Örüş sahələrimiz boş. İdarələrimiz örüş sahəsinə çevrilib. Bax. Miri, futbol oynamağa gəlmişsən? Yox, inəkləri görüb düşdüm, inəkləri qaytarım sələ. Futbol meydançasında, Ucar rayonun stadionunda, hə? Bəli, yol keçirdim, inəkləri gördüm, dedim ki, düşüb qaytarım da. Xalqa xidmət eləsən də o. Bəli, bəli, bəli. Baxın. Adiyyatı qurumlar maraqlanmır, dedim komen düşüm qaytarımda. Heç aradan bir maat dövlətdən yaddan gəlir yerim yoxdur, amma görəndə ki, belənsinə stadionda yaddı inəklər otlayır, düşüb qaytarım. Adiyyatı qurumlar heç maraqlanmır. Xalqa xidmət eləsin, bəli, doğru. Bəli, bəli, təmənnasız. Allah köməyin olsun. Demək, bura stadiondur. Zərrənin stadionu. Amma stadionluqdan heç bir əsər alamət yoxdur. Sonra çəkirik, belə ictimailəşdiririk. Deyəcək, məmurlar tərəfindən bizə təqrami sözlər, tənqidi sözlər ki, siz niyə belə çəkib paylaşırsınız, niyə çəkilişlər edirsiniz, niyə də çəkməyək? Baxın, heyvanlar. Bizim belə stadionumuzda, digər idarələrimizdə yalnız və yalnız xeyir görən bu heyvanların sahibləridir ki, belə otla sahəsinə çevrilib, heyvanlar otlayır. Bəli, ən azından otafilvermirlər, südünü qatını satıb xeyir götürürlər. Yenə də sağ olsunlar ki, valla bu heyvanların sahibləri ki, bu heyvanları bura buraxırlar. Stadion biraz təmiz qalır və digər idarələr təmiz saxlayırlar. Heyvanlar otlayır da. Miri, nəsə sözüm var? Yox, mən sözüm qutarıb da. Mən keyim nəhləri qaytarım. Get. Sondur. Get, nəhləri qaytarım.